Yasmin Hanım, istəyərdim bu yaşadığımız pandemiya döneminin bizim ürəyimizdə necə özünü əks etdirməsindən də danışaq. Əgər kimsə COVID-19-u keçiribsə, bu virusu keçiribsə və ümumiyyətlə də yəni bu prosesi yaşayıbsa, onun ürəyində hansısa bir fəsadlar müşahidə oluna bilərmi? Yəni bu nə qədər düzgün fikirdir ki, COVID-19-un fəsadları həm də ağciyərinə yanaşı, ürəkdə də özünü göstərir. Təəssüflər olsun ki, COVID-19 nəinki ağciyərləri zədələyir, həmçinin də birincisi dolayı yol var. Ağciyər zədələndikdə nəticədə tənəffüs çatışmazlığı ürək çatışmazlığına gətirib çıxara bilər. Amma bu daha çox ağır xəstələrə və ağciyərindəki zədələnmə sahəsi böyük olan xəstələrə aiddir. Digər tərəfdən isə COVID-19 virus olduğu üçün həmçinin də ürək əzələsini də zədələyə bilər və ürək, yəqin ki, hamınız bilir ki, bir torbada olur və həmin o torbadan perikardit dediyimiz həmin o torbanın iltihab prosesinə də gətirib çıxara bilər. Ən çox da biz rastladığımız problem COVID-19 keçirilməsindən sonra ürək döyüntü və təngnəfəsi şikayəti davamlı olaraq qalır bu xəstələrdə. Əksəriyyətində vardır. COVID-19-un ağırlaşmalarına, yəni ürək ağırlaşmalarını aradan götürmək üçün və bilmək üçün nədir? Biz bir sıra müayinələri təklif edirik xəstələr üçün. Hətta dərindən ürək əzələsinin zədələnməsi nə dərəcədə dərin olmasını belə təyin edə bilirik və ondan sonra xəstəyə uyğun müalicə başladıqdan sonra şikayətləri çox vaxtı keçir. Amma belə deyim sizə, yaxşı xəbər də ondan ibarətdir ki, biz çox baxırıq COVID-19 sonrası xəstələrə. Çox xəstələrdə ürək çatışmazlığı inkişaf eləmir. Düzdür, ürək döyüntüsü şikayət kimi qalır. Amma orqanik olaraq əzələdəki olan dəyişiklik çox vaxtı baş vermir. Yalnız yüngül şəkildə dediyim o torbanın iltihablaşma baş verir və o iltihablaşmanı da biz çox rahatlıqla müalicə ilə, yəni heç bir invaziv, hər hansı bir müdaxilə olmadan müalicə ilə aradan götürə bilərik. Çox istəyərdim bir sual da sizə ünvanlayım. Biraz öncə əslində bu mövzuya biraz müraciət etdiniz, bəli toxundunuz. Ağlamaq, yəni daha çox qadınlar rahatlıqla ağlayır. Cəmiyyətdə, bütün cəmiyyətlərdə kişilərə bir təzyiq var ki, kişilər ağlamaz. Ağlama prosesinin özü, ürək problemləri ilə nə dərəcədə əlaqəlidir? Yəni necə təsir edir? İnsan bir stres situasiyasında, hər hansı bir çətinlik qarşısında hiss etmişik ki, ağladıqdan sonra daha yaxşı olur, daha rahatlayır. Qadınlar buna görə bir addım öndədirlərmi kişilərdən fərqli olaraq? Açığı bir şey deyim sizə. Mən fikir vermişəm ki, bizim gözəl Azərbaycan folklorumuzda nə baş verirsə, hər şey bir yazıq ürəklə əlaqədardır. Ürəyim bulanır, halbuki bu yazıq ürək bir aidiyyətidir, yoxsudur. Ürəyim sıxılır, ürəyim darıxır və hər bir işə ürəyim çəkir, ürəyim istəyir. Hər nə olursa, bütün emosiyalar ürəkdən keçir. Açığı başqa dillərdə mən belə bir ürəyə bağlantını heç görməmişəm. Amma mən düşünürəm ki, bir ürək sıxılma, ürək çəkilmə, ürək darıxma kimi şikayətləri ürəkdən olsa da daha çox emosiyalara bağlıdır və ən çox sinədə insan bunu hiss edir və sinədə ürək vacib orqanda olduğuna görə insanlar çox vaxtı səhv salırlar ki, bu ürək problemidir və ya onunla əlaqədar ola bilər. Və düşünürəm ki, bu tip emosiyalarını büruzə vermək bir növ insanları psixoloji tərəfdən rahatlayır və ona görə də ürəyim sakit oldu artıq deyə bilərlər və yenə də ürəyə bağlayırlar, amma açığı birbaşa ürəklə bağlılığı olduğunu heç düşünmürəm. Yəni tibbi ürəklə gördüyümüz o figurla, çünki bizim ürək var bu ürək, bir də var o figur ürək, onunla tibbi ürəklə əlaqəsi yoxdur. Bir ürək var, bir qəlb var. Bir könül var. Hamısı da nə deməkdir? Başqa dilə tərcümə etsəniz, bir sözlə tərcümə eləyəcəksiniz. Amma görün, bizim dilimiz nə dərəcədə zəngindir və hər biri üçün bir-birinə bağlıdırlar. Və burada bir sualımız da var. Tamaşaçımız sual göndərib bizə və istəyir ki, siz ona cavab verəsiniz. Mənim ürəyimdə mitral yetməzlik var və bu nə dərəcədə ciddi bir problemdir? Tez-tez ritm pozğunluqları olur. Mitral çatışmazlıq ən tez-tez rast gəlinən kardiologiyada, poliklinikada gördüyümüz ən tez-tez patologiyadır. Mitral çatışmazlıq bir neçə dərəcəsi vardır. Yüngül belə ola bilər və ağır belə ola bilər. Ağır mitral çatışmazlıq artıq müdaxilə istəyir, cərrahi müdaxilə istəyir. Amma yüngül mitral çatışmazlıq olduğu halda, yəqin ki, döyüntüsü vardır, bəlkə də qadındır, cavan qadındırsa, mitral çatışmazlığın səbəbi mitral prolaps olur. O da kardiologiyada ən tez-tez rast gəlinən problemlərdir və xüsusilə də ürək döyüntüsünə gətirib çıxaran ən tez-tez olan bir xəstəlikdir. Əslində, heç bir təhlükəsi yoxdur, əgər ciddi deyilsə, heç bir təhlükəsi yoxdur. Bəsit müalicələrlə
yəni aradan götürülə bilər və ekokardiografiya müayinəsinin tezliyi yalnız mitral regurgitasiyanın, mitral çatışmazlığın dərəcəsindən asılıdır. Yüngül dərəcələrdə biz 2-3 ildən bir çağırırıq xəstələri. Biraz daha ciddi olan 6 ildən bir çağırırıq. Və əgər mitral qapaq zədələməsi olduğu halda hər hansı bir qanlı prosedura getdiyini halda biz təklif edirik ki, antibiotik müdaxilə olan günü deyil də bir gün qabaq qəbul etsinlər. Yoxsa inanıram ki, ciddi bir problem deyil xanımda.